Şəkidə yay teatrında Natiq Ritm qrupunun ümumili lideri Heydər Əliyevin anadan olmasının 91-ci il dövrünə həsr olunmuş konserti baş tutub. Konsertdə Şəki şəhər icra hakimiyyətinin başçısı İlxan Usubovla yanaşı bir sıra idarə, müəssisə rəhbərləri, həmçinin ictimaiyyət nümayəndələri qatılıb. Təxminən 2 saat davam edən konsert qonaqlar tərəfindən hərarətli alqışlarla müşayiət olunub. Natiq Şirinovun rəhbərliyi etdiyi ritm qrupu özünə məxsus şou ilə tamaşaçıların rəğbətini qazanıb. Konsertdə ifa olunan mahnılar arasında Mehriban Əliyevaya həsr olunmuş bəstə də yer alıb. Natiq Şirinov illərdir ərsəyə gətirmək istədiyi bu musiqini ilk dəfə Şəkidə ifa etdiklərini qeyd edib. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın Azərbaycan mədəniyyətinə, muğamına, hətta nağara sənətinə olan dəstəyinə görə bəstələnib. Bununla yanaşı Natiq Şirinov musiqi üzərində iş getdiyini və tam yazılıb qutardıqdan sonra bu ifaya klip də çəkdirmək niyyətində olduğunu açıqlayıb. Mehriban xanım Azərbaycanda çəkdiyi zəhmətlərlə bağlı və nağarıya dəstək olduğu bir fraqmentlər, yəni Azərbaycan mədəniyyətinə muğamına ümumiyyətcə, nəinki ritmə. Belə bir arzumuz var və bütün dünyada da harada geçsəm, çox arzuluyorum ki, səsləndirəm o insan adına. Konsert boyu ilk dəfə ifa edilən əsər yalnız bu olmayıb. Ritm qrupunun üzvlərinin hazırladıqları əsərlərdən ilk dəfə səslənən mahnıları da məhz şəkillər dinləmək imkanı əldə ediblər. Ritm qrupunun rəhbəri Natiq Şirinov son illər həyata keçirmək istədiyi ritm yürüşünün də bir gün öncə Şəkidə reallaşdırma imkanı əldə etdiyinə görə Şəki şəhər icra hakimiyyətinə, həmçinin kanalist rəhbərliyinə öz təşəkkürünü bildirib. Konsertin sürprizləri isə bununla bitmir. Növbəti sürpriz isə rayon rəhbərliyi tərəfindən Natiq ritm qrupuna olub. Bilək ki, konsertin sonunda çıxış edən icra hakimiyyətinin başçısı İlxan Usubov qrupa öz təşəkkürünü bildirib. Həmçinin icra hakimiyyəti başçısı gələn il Şəkidə Natiq Ritm qrupu ilə birlikdə Ritm festivalının baş tutacağının müjdəsini verib. Mən bütün qrup iştirakçılarına, eyni zamanda Kanal S-ə də üstəlik təşəkkürümü çatdırmaq istəyirəm ki, bugün bu gözəl gündə bizlə bu bayramı bizlə bölüşdürdünüz və bu günü bizə bəxş etdiniz. Gözəl bir günü. Bu gözəl bir ritmlara qulaq asandan sonra ayrıca biz o təklifi qəbul edə bilməzdi. Təklif qəbul olundu və hesab edirəm ki, gələn il ritm qrupu Şəkidə, eyni zamanda Şəki İpək Yolu Festivalı paralel, beynəlxalq belə bir festival keçirməyimiz hazırıq. Bu festivalın beynəlxalq səviyyədə həyata keçirilməsi üçün ilkin tapşırıqlar da verilib. Ruslan Herayev, Orxan Əmidzadə, Təbriz Zəkəriyyəbəyli, Kanal S Xəbər.